Salam kanal izleyicileri, bugün sizlerle iki hendesi sualını izahını paylaşmak istedim. Hansı ki Türk edebiyatından olan üç bucaqlar bölmesine ait suallardır. Baxın, belə bir üç bucaq verilib. Deyir, ABC üç bucağı verilib və DEC düz bucaqlı üç bucağı verilmişdi şəkildə. Deməli, Y bucağın verib 45, B bucağın verib 75. BF 4'dü, FA X'dı. Şəkildə görə deyir, X'ı tapın. Gəlin şəkli burada təsvir etməyə çalışaq. Deməli, bu oldu ABC üç bucağımız. Və ona birləşik düz bucaqlı üç bucaq təsvir olunub. Bura D nöqtəsi, bura F'dir. Gəlin bunu biraz daha kiçik ölçüdə çəkək. Aha, D, F, 7. Baxın, bura 45 dərəcəli bucaq yazıb. Bura isə 75 dərəcəli bucaq yazıb. Bura 4'dür, bizdən X'ı soruşur. Əvvəlcə gəlin ilk nəzərə çarpan qaydanı yazaq. 45, 75, 120 dərəcədir. Deməli, bura 60 dərəcədir. 60 dərəcə isə onun qarşısındakı bucaq da 60'dır. Deməli, A bucağı olmalıdır 30 dərəcə. Biz deməli, F A'nı tapmaq istəyirik isə, F D'ni tapmaq, tapa bilsək daha doğrusu F D'ni, F A'nı rahatlıqla tapa bilərik. Çünki F D 30 dərəcəli bucaq qarşısında duran katetdirsə, hipotenuz da onun 2 misli olacaq. İndi gəlin davam edək. Elə gəlin bu məsələni düz bucaqlı 3 bucaq qaydasından edək. Necə? Deməli, baxın, bu 75 dərəcəli bucaqdan belə bir paralel xətt çəkək. Amma hara paralel çəkək? DC-yə paralel xətt çəkək. Baxın, DC-yə paralel tutaq ki, bir M-in xətti çəkək. M, N parçası çəkək, MB olsun. Baxın, bu 45-dirsə, onda burada 45 dərəcə olmalıdır. Çünki biz çəkdiyimiz artıq paraleldirsə, o 90 dərəcə olacaq. 45-dirsə, onda bura 30'dur. Aha, burada bir düz bucaqlı 3 bucaq alırıq. 30 dərəcəli bucaq qarşısında duran katet hipotenuzun yarısıdır. Deməli, MF parçası 2 olacaq. Bura 2-dirsə, 60 dərəcəli bucaq qarşısında duran katet de 2 kökdə 3'dür. Deməli, biz bu katedi tapdıq. 2 kökdə 3. 2 kökdə 3'dürsə, deməli, burada 2 kökdə 3 olacaq. Çünki 45'li 3 bucaq alınıb. 45, 45, 90'dır. Yaxşı, indi bizdən haranı tələb eləyirdi bu? X'ı. Gəlin, baxaq. X'ı necə tapa bilərik? Deməli, biz haranı, hansı hissələri tapdıq? Y, M'i tapdıq və MF'i tapdıq. İndi bizə lazımdır ki, bu nöqtə. Biz axı bunu aşağıya paralel götürdük. Paralel götürdük və bizə şərtdə deyir ki, baxın, YB bərabərdir BC. O bərabər işarəsidir, o kiçik dairələr onların bərabər olduğunu göstərir. Əgər bunlar bir-birinə bərabərdirsə, Fales teoreminə görə, baxın, bu MB parçası üç bucağın paralel çəkilibsə, bir tərəfin yarıya bölürsə, deməli, digər tərəfi də yarıya bölməlidir. O səbəbdən bura 2 kökdə 3'dürsə, baxın, bura 2 kökdə 3'dürsə, deməli, M-dən D-yə də 2 kökdə 3 olacaq. M, D parçası 2 kökdə 3 olmalıdır. Yaxşı, M, D parçasını 2 kökdə 3 götürdük. Biz MF-i tapmışıq ki, 2-dir uzunluğu. Onda bura nə qədər olar? Baxın, bu hissəmiz nə qədər olacaq? Təbii ki, bütöv 2 kökdə 3'dürsə, onda bura olacaq 2 kökdə 3 çıx 2. Biz artıq 30 dərəcəli bucaq qarşısında duran FD parçasını tapmışıq. FA parçası isə onun 2 misli olmalıdır. Deməli, FA parçamız nəyə bərabərdir? 2 vurulsun 2 kök altda 3 minus 2-yə. Bu da cavab neyini? 4 kök altda 3 minus 4. Testin cavabı olur Y variantı. Şəkil bir qədər qarışıq alına bilər, amma deməli, hansı qayda ilə həll etdi? Fales teoremi və paralel xətlər çəkməklə. Keçək növbəti bir suala baxaq. Növbəti belə bir sual var. Yenə də düz bucaqlı 3 bucaqdır. Baxın, düz bucaqlı 3 bucaqda bizə 60 dərəcəli bucaq verib, 45 dərəcəli bucaq verib. Bura 4 kökdə 3-dür, bura 4 kökdə 2-dir. Bunlar bərabərdir bir-birinə. Baxın, BD ilə DC bir-birinə bərabərdir. Və bizdən tələb eləyir ki, hansı hissəni tapaq? X-ı tapaq. Baxın, bu X-ı istəyir bizdən. Gəlin görə necə həll edə bilərik bu məsələni.
Əvvəlcə şəkli istəyirsiniz bura böyüdülmüş versiyasını çəkək. Daha rahat işləyin üzərində. Baxın belə bir düz bucaqlı üç bucaqdır. Burada 45 dərəcəli bucaq əmələ gələn belə bir parça çəkmiş. 45. Burada digər tərəfdə isə 60 dərəcəli bucaq yaradır. 60 dərəcə. Bura 4 kökdə 3-dür. Bura isə 4 kökdə 2-dir. Və bunlar da bir-birinə bərabər götürülür. İndi baxın necə eləyə bilərik o x-ı tapaq. Gəlin bu 45 və 60-dan düz bucaqlı 3 bucaq qaydası ilə istifadə edək. Əvvəlcə mən deməli B, D nöqtəsidir də bura. Bura B, bura A və burada C. D nöqtəsindən 60 dərəcəli bucaqla düz bucaqlı 3 bucaq yaradacaq bir parça çəkim. Baxın bu bu şəkildə. Onda bu 30 dərəcə olacaq bu arada qalan bucaq. Hipotenuz 4 kökdə 3-dürsə 30 dərəcəli bucaq qarşısında duran katet onda 2 kökdə 3-dür. 60 dərəcənin qarşısında duran katetdə 2 kökdə 3-ün kök altında 3 misliyi, yəni 6-dır. Bu hissəni tapdıq artıq 6. İndi digər tərəflə eyni D nöqtəsindən 45 dərəcəli bucaqla düz bucaqlı 3 bucaq yarada biləcək növbəti xəttə çəkirik. Deməli hipotenuz 4 kökdə 2-dirsə onda bunun katetləri də 4, 4-ə bərabər olacaq. Yaxşı, indi bizə lazımdır hansı hissə? X hissəsi. Baxın, bu D nöqtəsini orta nöqtə vermə səbəbi o ola bilər ki, artıq siz şəkilə fikir versəniz, baxın, bunları bir nöqtə ilə işarə edim. M, N yazaq burada. A, M, N, D düz bucaqlısı yaranır burada. A, M, N, D düz bucaqlısı. Çünki baxın, bütün bucaqlar 90-dır və bir-birinə paralel çəkmişik xəttləri. O zaman bu düz bucaqlıdırsa, bizdən tələb elədiyi hissə həmən düz bucaqlının diaqonalı ola bilər. Səbəb nədir? Baxın, buradan düz bucaqlıya diaqonal çəkim istəyirsiniz, fərqli rənglə göstərək. Bu düz bucaqlının çəkdiyi diaqonalı. Bu diaqonal düz bucaq təpəsindən çəkilirsə hipotenuza, yarıya bölən nöqtədirsə, deməli o çəkilən diaqonal elə onun medianıdır. Median da düz bucaqlı üç bucaqda hipotenuzun yarısına bərabərdir. Deməli siz elə AD-ni tapsanız, AD həm BD-yə bərabər olacaq, həm də DC-yə bərabər olacaq. Yəni məsələnin həlli nədən ibarətdir? Düz bucaqlının çəkilmiş diaqonalı düz bucaq təpəsindən orta nöqtəyə çəkildiyi üçün onun medianı oldu. Medianı da tapmaq üçün elə biz AD-ni tapırıq. AD-nin uzunluğu da bərabərdir. Bu alınan baxın. Buradakı hansı ki, bax bu düz bucaqlıdır. Bu düz bucaqlının diaqonalını tapırıq. Yəni 4-ün kvadratı 4-ün kvadratı üstəgəl 6-nın kvadratı. Bu da bərabər eləyəcək 16 üstəgəl 36 52. Deməli AD-miz olacaq kökdə 52. AD-miz kökdə 52-dirsə, deməli burada kökdə 52-dir, burada kökdə 52 olar. Bu da oldu testdə cavab B variantı. Bu iki məsələ də belə. İzlədiyiniz üçün təşəkkürlər.